Avropada ve Dubai'de bu telefonlar, yani smartfonlar eğer 900 bin dolara təklif edilirsə, Azərbaycanda bunların qiyməti 1500 dollardan başlayır. Qiymətləri də istər-istəməz aşağı salmaq lazımdır. Xarici dövlətlərdə mobil operatorlar bu yeni smartfonları bəzən hədiyyə edir istifadəçilərinə. Bir illik müqavilə bağlayırlar, danışıq xidmətləri onsuz da onlar ödəyirlər və bu danışıq xidmətlərindən bu çıxır. Bu qiymətləri aşağı salmaq lazımdır, qiymətlərə nəzarət etmək lazımdır. 200 dollar o artsın, 200 dollar qazansınlar bəsdir. Birdən-birə 500 dollar qazanıb niyə varlanmaq istəyirlər ki, bu insanlar da düşünsünlər. Və ona görə də biz bugünlər bu dəyişikliyi edirik ki, bu cür qanun pozuntularının qarşısını alaq.